Mirvari Dilbazi. Nəvəm Laləyə. Laləsiz bağ yanıq, bir yetimi zarəm mən. Laləsiz keçsə günüm, dil tutub ağlaram mən. Laləsiz lalə kimi bağrımı da ağlaram mən. Laləsiz tufan olub, sel kimi çağlaram mən. Laləsiz dərmanı yox, dərtlərə düşaram mən. Laləsiz zari pərişan, necə açaram mən. Laləsiz mirvaridin, yerdə ayağı durmaz. Yaralı bir quş olub, göylərə uçaram mən, göylərə uçaram mən. Bugün 12 iyul Azərbaycanın ilk qadın xalq şairi, Azərbaycanımızın cənnət məkən güşəsi, sazın sözün beşiği olan Qazax mahalının Musaköy kəndində dünyaya göz açan Mirvari Dilbazinin anım günüdür. Mirvari Dilbazi Məclisi olaraq xatirəsini ehtiramla anırıq. Ruhu şad olsun. Azərbaycanın ziyalı, işıqlı qadınları içərisində Mirvari xanımın xüsusi yeri var idi. El sevgisinə bələnmişdi. Xalq məhəbbətinə bağlanmışdı. Öz keçmişindən gələn ağır batmanlığı var idi onun. Sözü eşidilərdi, dediyinə söykənilərdi. Ondan öyrənərdilər, ondan dərs alardılar. Mirvari Dilbazi bir məktəb, bir örnək idi. Bugün Mirvari Dilbazi cismən aramızda yoxdur. Biz onun adını hər zaman hörmətlə anırıq. Onun doğum günü yeni bir işığın, yeni bir ziyanın insanlarımıza haqdan göndərilən gün oldu. Mirvari Dilbazinin dəyərlərini qədir bilən xalqımız hər zaman ucalıqlarda saxlayır. Bizlər də Mirvari Dilbazi Məclisi olaraq bu yolda bir addım atmaqla, Mirvari Dilbazi Məclisini yaratmaqla, yaşatmaqla onun işığından öz işıq payımızı götürmək istəyirik. Onun yaradıcılığından bəhrələndikcə bəhrələnmək istəyirik. Mirvari Dilbazi neçə ki yaşadı, onun işığı sönmədi. Sönmədi heç zaman. Elə ki Allahın rəhmətinə qovuşdu, və cismən insanların arasından getsə də, o öz nurunu bu dünyada qoydu getdi ki, onun nurundan birazdan nurlanaq. Allah rəhmət eləsin, yeri cənnət məkan olsun Mirvari dananın. Mirvari Dilbazini hər zaman xatırlayacaq. Ruhu şad olsun.